Masallıda təcili tibbi yardım avtomobiliyle İlham Nuraliyevin idare etdiyi yük maşını toquşub. Məlumata göre təcili tibbi yardım maşını rayonda fəaliyyət göstərən Bioloji Təbabət Klinikasının Masallı filialına məxsusdur. Samir Əhmədovun idare etdiyi təcili tibbi yardım avtomobili ağır ürək çatışmazlığından əziyyət çəkən Lənkəran sakini Frəngiz Qurbanovanı paytaxt xəstəxanalarından birinə apararkən qəzaya uğrayıb. Nəticədə maşında olan xəstə, sürücü və digər iki tibb işçisi müxtəlif dərəcəli xəsarətlər alıb. Biz yola çıxdıq və 5 dəqiqə sonra qəza baş verdi. Qəza zamanı deməli mənim yanımda olan tibb bacısı ağır xəsarət alaraq sol ayağında qırıq əmələ gəldi. Apardığımız xəstə isə ağır vəziyyətdə idi və biz onu gətirdik öz klinikamıza təzdən və o zaman xəstəyə müvafiq yardımlar alındı, reanimasyon tədbirlər görüldü. Xəstə ağır ürək çatışmazlığından vəfat etdi.